Elhamdülillah bil aləmin. Salatu vesselam ala nəbiyyinə Muhammedin və ala alihi və sahbihi ecmaîn. Amma bəd. Yəni soruşur ki, bir nəfəri qınamaq olar? Təbii ki, qınamaq pis, yəni yaxşı əməl deyil. Kimisə qınamaq. O qınamaq başlayır hardan? İnsan öz əməlini üstün görməkdən. Həmişə, yəni ümumən sahabələrin mənhecinə baxsan məsələdə, onların ədəbinə, əxlaqına baxsan, görərsən ki, onlar yalnız özlərini qınayıblar. Onlar yalnız kimi qınayıblar? Özlərini. Yaxşı, bax, sən xeyir əhlisən. Diqqət elə bu faydaya, Allah bizi faydalandırsın bu faydayla. Sən xeyir əhlisən və sən bəzi insanlara nəsiyyət edirsən. Və görürsən ki, həmin insanlara günahlar çıxır ortaya, problemlər çıxır ortaya. Və sən o insanları mı qınamalsan, yoxsa özünü? Özünü qınamalsan? Və sən nəsiyyət etsən, günah edən olar. Nətə özünü qınayasan ki? Ha? Yaxşı nəsiyyət eləməm sən. Mövzunu qınayasan. Mövzunu qınayasan. Nəsiyyət anda qınamırsan. Nəsiyyət anda. Yaxşı. Kim? Ha. Dəlil var. Deyən şeylərə dəlil istəyəm. Bax, sən tutaq ki, bir topluma, bir cəmaata nəsiyyət edirsən. Onlardan münkərlər çıxır ortaya. Alim o idi, ahli deyəcək. Dəlil deyil. Ha. Amma o gözəl şey. Allah səndən razı olsun. Onu deyəcəm. Deyəcəm. Afrika, barakallah. Bax, sən nəsiyyət edirsən. Və sən çalışırsan ki, Allahın hədlərini qoruyasan. Amma görürsən ki, münkərlər yenə davam edir. Yenə artır, yenə problem. Onları qınırsan sözü. Özümü. Dəli. O sahabə deyir, sahabə deyir. Dəli, dəli. Quran və sünnə. Doğru, bir dənə sələflər. Quran və sünnə. Özünü də olmalı. İnsanları. O dəlil deyil. Evet, o qardaş da onu deyil. Ha, dinə, hadi. Dey. Şevraim. Rica. Ali. Yox cavab. Ha. Tələbələrdə cavab yoxdur. Yaxşı. Cavab bilsiz nədir, qardaşlar? Deməli, baxın, Yunus əleyhissalam qövmünə nəsiyyət edir. Qövmü ona qarşı çıxır və hisslənir, qaçır, gedir. Qaçır, gedir. Və sonra nə inir o? Allah Azəvə Cəllə onu ibtila edir. O deyir ki, Lə iləhə illə əntə, subhanəkə, inni kuntu minə zalimin. Deyir, mən zalimlərdən olmuşam. Demədi, qövmüm zalimlərdən olmuşam. Deyir, bax, bu əhl-i sünnənin, sahabələrin, tabinlərin, imamların mənhəci olur. Bu, bidət əhlinin razı qalmadığı mənhəcdir. Bu, bidət əhlinin nəfsinə xoş gəlməyən, o nəfsinə onlar qəbul elətdirə bilmədiyi bir mənhəcdir. Kimi mənhəcidir? Peyğəmbərlərin mənhəcidir. Yunus aleyhissələm mənhəcidir. İnni kuntu minə zalimin. Deyir, mən zalimlərdən olmuşam, ey Rəbbim. Qövmünü demədi, demədi, qövmüm belədir, qövmüm belədir. Dedim, mən zalimlərdə olmuşam. Bax, Musa aleyhissalam qaydanda gördü ki, qövmü hara ibadət edir? Buzova ibadət edir. Getdi Harunu tutdu, tutur saqqalından. Deyir ki, ey anamın oğlu, saqqalımı və başımı bırax. Saçımı, saqqalımı bırax. Deyir ki, nəyə görə anamın oğlu deyir orada? Yumuşalsın ki, ana, məhəbbət nə idi? Ocağıdır, ona görə. Məhəbbət qaynağıdır. Yəni, ona görə anaya nə deyib? Yəni, anasının adı ilə deyib ona. Deməli, bax, gəldi, ney nədir? Qardaşı Peyğəmbəri qınadı. Dedi ki, ney nəmirsən sən? Demədik, ey qövmüm, siz belə, ey qövmüm, siz belə. Bu Peyğəmbərlərin mənhəcidir. Ona görə, bax, ailədə, cəmiyyətdə problem oldu, hara qaydırıq? Özümüzə qayıtma kiməsə. Kiməsə qayıtsan, Yunus əleyhissalam mənhəcindən kənara çıxacaqsan. Yunus Peyğəmbərin mənhəcindən uzaq olacaqsan. O Yunus Peyğəmbərin mənhəci bizim Qur'anımızın ispat etdiyi mənhəcdir. Lə iləhə ilə əntə, subhanəkə, inni kuntu minəz. Allaha təqdis etmək, ona uluhiyyətlə yaxınlaşmaq,
Səndən başqa ibadətə layiq məbud yoxdur, təvhid. Yalnız ibadətə layiq olan sənsən, ey Rəbbimiz. Və sonra deyir ki, Subhanikə, sən pak və nöqsansızsan, sən risaləti düzgün göndərmisən. Sən düzgün öyrətdin, sən düzgün göndərdin. Lakin problem kimdə oldu? Məndə oldu. Problem məndə oldu. Subhanallah lazım. Ona görə sən narahat olma. Ola bilər ki, sənin dəvətini qəbul etməsinlər. Yəni, Allah Rəsulü sallallahu aleyhi ve sellem İbn Abbasın hədisində buyurur ki, demək elə Peyğəmbər gördüm ki, deyir, onun yanında 10 nəfər var idi. Və eləsin gördüm ki, onun yanında 2-3 nəfər var idi. Və eləsin gördüm ki, onun yanında heç kim yox idi. Bu adam Peyğəmbər olur. Aleyhimussalatu və səlam əcməyin. Hamısına Allah Azze və Cəllə salatu və salamı olsun. Yəni, onlar dəvətini gözəl şəkildə etmir. Çünki Peyğəmbər idi. Ümumən qayda da əhl-i sünnə var cəmaadır ki, peyğəmbərlər şəri məsələləri insanlara çatdırmaqda nədirlər? Məsumdurlar. Yəni, günahsızdırlar. Yəni, onlar şəriət məsələlərini, nəsiyyəti ümmətə etməkdə yüzə-yüz nə ediblər? Allah Azza və Cəllə ne dediyib, o cürə ediblər. Yəsəvvür etdiyində bu peyğəmbərin yanında heç kim yoxdur. Ona görə şərt deyir ki, insanlar səni qəbul etsin. O şərtdir ki, sən doğru olasan, düz olasan, sən düzgün edəsən. Bu şərtdir. Bunu etmək düzgün şərtdir. Yəni, sən doğru ol. Kim qəbul edəcək, kim qəbul etməyəcək? O, Allahla, yəni Allahın əlində olan bir şey. İndəkə lə təhdimən əhbəbdə. Ey Muhammed, sən sevdiyini hidayət edə bilməzsən. Və ləkin Allah yəhdi mən yəşə. Lakin Allah doğru istədiyini hidayət edir. Yolu illü mən yəşə və yəhdi mən yəşə, yolu illü mən yəşə. İstədiyini azdırar, istədiyini hidayət edir. Bu, Allahın əlində olan bir işdir. Ləysə ləkə minəl əmr şeyun, əv yətubə aleyhim, əv yəadribəhum. فَإِنَّهُمْ ظَالِمُونَ Deyir ki, sənə buradan heç də çatmaz. Əgər Allah istəsə onların tövbəsini qəbul edər, yəni tövbəyə müvəffəq edər o mənada. Onlar müşriklər idi. Müşriklərin tövbəsi qəbul edir. Yəni burada tövbəyə müvəffəq edər mənasındadır. Deyir ki, اَوْ يُعَذِّبَهُمْ Allah istəsə onları müşrik kimi canına alar, əzab verər. فَإِنَّهُمْ ظَالِمُونَ Onlar zalimdirlər. لَيْسَ لَكَ مِنَ الْأَمْرِ شَيْءٌ Deyir, sənlik bu işdə heç nə yoxdur. Hətta bu ayə nəyə dəlildir? Muhammed sallallahu aleyhi ve sellemin tədbirdən heç bir payı yoxdur. Yəni, Muhammed sallallahu aleyhi ve sellem heç nəyə təsir edə bilməz. Əgər Muhammed sallallahu aleyhi ve sellem nəyəsə təsir edə bilmirsə, onda imamlar, yəni kimsə övliyalar və s. onlar minbəbinə olur, heç nə edə bilməzlər. Çünki onlar ona nəsilcə, onlar ona itaətcə nisbət olunanlardır, edilmi? Ulaikə ləzinə yədun yəbtəğuna ilə rabbihimul vasilə. Sizin o gedib dua etdikləriniz qəbirdə yatanlar, ulaikə ləzinə yədun, o istədikləriniz, yəbtəğuna ilə rabbihimul vasilə. Özləri Rəbbinə vəsilə axtarır. Nə ilə? Allah Azza və Cəllə ayənin özünə deyir. Deyir ki, yərcuna rəhmətəhu yəxafun əzəbə. Deyir ki, onun rəhmətini istəyirlər, əzabından qorxurlar. Bax, sənin o gedib dua etdiyin Allahın rəhmətini istəyən olub, Allahın əzabından qorxan olub. Və sən, ey zalim, gedirsən ondan dua et istəyirsən. Halbuki Rəbbin Quran-ı Kərim buyurur ki: "Əgər səələkə ibadi anni fə inni qaribun ucibu da'vata da'izə da'an. Fəliyəstəcibu li." Deyir ki, qullarım mənim haqqımdan səndən soruşsalar, mən onlara yaxınam, dua edən duasını qəbul edərəm. Deyir ki, alimlər deyir ki, eydir problemləri çox olan, ey borcu çox olan, ey dərdi çox olan, ey dərslər içində olan Allaha dua et. Bil ki, Allah duaları qəbul edir. Allah duaları qəbul edəndir. Və qalə rabbukumu du'uni əstəcib ləkum. Rəbbimiz dedi ki, mənə dua edin, mən sizə cavab verəcəm. Söz verirəm, sizə cavab verəcəm. Rəbbimiz bizə söz verir. Vəəddir bu, vəəd. Əgər vəəddirsə, əl-xiləf fül-vəəd, innəkə lə tuxilful miyyət. Sən, yəni, vəədinə xilaf çıxan deyilsən. Həmçinin, əl-xulfu fül-vəədi mən qasa. Vəədə xilaf çıxmaq naqislikdir. Allah Azə və Cəllə kamil sifətlərlə vəsf olunur. Mütləq duamı qəbul edəcək. Mütləq. Mütləq duamızı qəbul edəcək. Ona görə Umar radiyallahu anhü deyir ki, mən deyir, baxardım ki, duanın qəbul olmasına baxmazdım. Baxardım ki, o duanı etmişəm ya yox. Biz bilirik ki, müsəlmanın duası nə olmur? Rədd olunmur. Müsəlmanın duası itmir. Məsələn, dua etsən, qəbul olmasa bəla gedir başına. Və ya qiyamət günü sənin böyük problemin aradan qalxacaq, əcirlər, savlar yazacaq və yaxud da həmin dua gerçəkləşəcək.
nə qədərimiz, nə qədər müşahidə etmişik, ha? Nə qədər müşahidə etmişik ki, dualarımız qəbul olur. Elə deyə yox. Ha? Nə qədər dua etmişik? Demiş ki, subhanallah, görəsən olacaq, yoxsa yox. Ona Rəbbimiz icabət edib, sevinmişik. Və bu o qədər çox olub ki, bizim yadımızdan nə qədərləri çıxıb. Əhsahullah və nəsuh. Onlar unutdular, Allah yazdı, qeyd etdi. Allah Azze ve Celle'dən dilirəm ki, bizim dualarımızı qəbul etsin. Və bizi ona tohidlə ibadət edən qullarına eləsin. Və bizi özünü qınayan, başqalarını qınamaqdan uzaq olanlardan eləsin. Və bizi ümmətdə nəsiyyətçil olanlardan etsin. Allah sizdən razı olsun. Və axir və da'vana, elhamdülillahi rəbbil aləmin. Subhanəkəllahu hamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfiruka və tövbə